Abşeron rayonunda Azərbaycan Respublikası səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin yaranmasının 7 illik jubileyi qeyd olunub. Yığıncaq iştirakçıları əvvəlcə ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri düzüb. Toplantıda çıxış edən Abşeron rayon icra hakimiyyətinin başçısı İrada Gülməmmədova xidmətin yaranmasının 7 illik jubileyi münasibəti ilə öz təbriklərini çatdırdı. Bildirdi ki, Bu gün doğma Azərbaycanımız hər birimizin gözü qarşısında sürətlə və hər tərəfli inkişaf edir. Bu inkişaf prosesinin şahidi olmaq, onu izləmək çox qürurvericidir. Ulu öndər Heydər Əliyevin müəyyən etdiyi strategiyaya uyğun olaraq Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali başkomandanı cənab İlham Əliyevin rəhbərliyi ilə müasir inkişaf dövründə ölkəmizin tərəqqisi və davamlı inkişafı istiqamətində geniş miqyaslı işlər müvəffəqiyyətlə davam etdirilir. Ötən 7 ildə istər idarəetmənin təkmilləşdirilməsi, istər qanunvericilik, istərsə də onun bəki ilə bağlı bir sıra ciddi addımlar atılıb. Çağırış və səfərbərlik resurslarını tənzimləyən mükəmməl mexanizmin yaradılması istiqamətində zəruri tədbirlər görülüb. Səfərbərlik xidməti müstəqil mərkəzi icra hakimiyyəti orqanı kimi silahlı qüvvlərlə cəmiyyət arasında bir növ körpü rolunu oynayır və 7 ildir ki, bu vəzifələri müvəffəqiyyətlə icra etməklə dövlətin və vətəndaşların xidmətindədir. Vurğulandı ki, dövlətimizin başçısının həyata keçirdiyi islahatlar, qəbul etdiyi qərarlar xidmətin şəxsi heyətini bu vəzifələrin icrası üçün daima səfərbər olmağa çağırır. Tədbirdə iştirak edən qonaq da çıxış edərək xidmətin şəxsi heyətini il dönümü münasibəti ilə təbrik edib və ən xoş arzularını çatdırıblar. Sonda xidmətin bir qrup hərbi qulluqçusu xidmətində fərqləndiyinə görə Abşeron rayon icra hakimiyyətinin fəxri fərmanları ilə təltif olunub. Elvin Qudratov, Nizamə Rəsulov, Cəmil Quliyev, Dünya TV